Salam. Real TV-də Azərbaycanın xalq artisti, teatr və kino aktoru Tariyel Qasımovun profilidir. Tariyel müəllim, hər vaxtınız xeyir olsun. Çox sağ olun. Real TV-də ilk dəfədir ki, görüşürük. Bəli. Tariyel müəllim, müasir gənc nəslə Tariyel Qasımovu biz necə təqdim etməliyik? Yəni, belə götürəndə əgər düzünü bilmək istəyirsiniz, gənc nəsil Tariyel Qasımovu o qədər də yaxşı tanımırlar. Yəni, məni daha çox tanıyanlar o köhnə nəsildir. O da yəqin ona görədir ki, bu dəqiqə o seriallar ki gedir, çox böyük seriallar gedir, orada da professional aktyorlar çəkilmirlər. Yəni ona görə ki, məsələn, mənə deyəndə ki, Tariyel müəllim, biz deyirik sizi filmə çəkək, mən soruşuram. Nə filmidir və siz haranı qutarmışsınız? Nə bilim, vallahi, ən yaxşı filmlər o vaxt yaranıb özdə. Tariyel müəllim, çəkilişdən öncə qeyd etdiniz ki, Akademik Milli Dram Teatrında bir il çalışmışam. Bəli. Nə üçün bir il? Yəni, perspektivli bir gənc gəlib Akademik Milli Dram Teatrına qoymadılar çalışmağa, yoxsa başqa səbəblər var idi? Yox, o ayrı söhbətdir. Yəni, mən üçüncü kursda oxurdum. Amaliyyə xanım da birinci kursda, Amaliyyə Pənahova bizim rəhmətli, gözəl, böyük sənətkarımız. Və orada Tofiq Kazımovun rejissorluq fakültəsi var idi. Orada da Ramiz Əliyev adında bir deməli, diplom işi hazır idi və Romeo Juliet də götürmüşdü. Bəli. Həmən Ramiz Əliyev də vaxtı ilə Qaradaşlardır, nədir? Bax, orada baş rol oynuyordu belə. Yəni, Moskvada oxuyub qutarıb gəlmişdi və burada da Tofiq Kazımovun rejissorluq fakültəsini qutarırdı və diplom işi hazır idi. Romeo Juliet-də. Romeo-nun mənə verdi, Juliet-dən də Amaliyyə xanıma. Biz oynadıq və Tofiq Kazımov kursun rəhbəri idi və o tamaşa baxandan sonra Amaliyyəni də, məni də dram teatrına dəvət elədi. Tofiq Kazımov o vaxtda elə teatra yeni baş rejissor təyin olunmuşdu. O da həmişə istəyirdi, dram teatrı gəncləşdirsin, gənc aktyor, aktrisalar gətirsin teatra belə. Və bizim qismətimizə Amaliyyə xanımla məni dəvət elədi və biz başladıq orada tələbə üçün başladıq oynamağa. Amaliyyə xanım sən həmişə mənimləsən də Nargilə rolunu oynadı və çox da böyük müvəffəqiyyət qazandı. Mən də Antoni Kleopatra'da Demetri rolünü. Və təyinatımız da Akademik Dram Teatr'a verildi bizim ikimizin də. Bu vaxt mən əvvəllər bədən tərbiyyəsi institutunda oxumuşam. Siz deməli, incə sənət institutundan əvvəl orada oxumuşsunuz? Əvvəl orada oxumuşam. Amma, çox maraqlıdır. İdmançı, sonra ardınca sənət. Amma mən aktorluq üçün ölürdüm. Çünki atam kolxoz sədri idi mənim. Mən orta məktəbdə oxuyanda. Və Bakıdan gələn bütün artistləri bizim evə qonaq gətirildi. Yani uşaq vaxtından bir səbəb artıq formalaşırdı. Aysa, oradan həvəs yalanıb bən. Yəni, baxırdım, görürdüm ki, yəni, tamaşanı oynayıb qutarandan sonra və ya konsert verəndən sonra, məsələ, Sara Qədimova, Şövkət Ələkbərova, Tükəzman İsmailova, Fatma Mehrə, hamısı bizim evdə olubay. Mən Axıstafa rayonu Köçəskər kəndindənəm. Atam da oranı kolxoz sədri olduğu üçün həmişə tamaşalardan, ya konsertlərdən sonra həmişə onları evə gətirirdi. Mən də uşaq kimi belə baxırdım. Deyirdim, ay, burada gəlirdilər, yiyib içirdilər sonra, mahnı oxuyurdular, nə bilim, şeir deyirdilər belə. Öz-özümə deyirdim, ay Allah, nə gözəl həyatdır bu. Kaş mən də belə aktor olaydım, deyə bunlar kimi olaydım. Və o məqsədlə də mən gələn kimi birinci atama dedim ki, atam, mən istəyirəm teatrın üstünə gedim. O da qayıtdı ki, yox, mən səni politeknikin üstündə qoyacam və orada injiner olacaqsan, belə dedi, yəni mühəndis. Və gələndə belə oldu ki, teatrın üstündə imtihanlar o biri institutlardan bir ay əvvəl başlamış. Bizdə də məktəbdə diplomumuzu, atistatımızı daha doğrusu bir ay gec verirdilər nəsə. Ona görə biz gecikmişdik. Ona görə atam məni, mən də cılız uşaq idim çox. Yəni 10-cu sinifi qutarmağıma baxmayaraq, mən çox cılız idim, belə arıq. Belə. Atam dedi ki, onda səni qoyuram bədən tərbiyyəsinin üstündən.
Orada yani imtihanıza dəxli yok da, tanıştık sattık qovurdular, elə oxuyurdum. Belə. Hansı ixtisas, hansı sənət üzrə? Mən də intensiv bədən tərbiyəsinin üstünə girdim, mən güləşə getdim. Siz güləşçi? Güləşçi olmuşam, idmançı güləşçi olmuşsunuz. Hə, idmançı olmuşam, özü də Bakı şəhər birinciliyində güləşmişəm mən, onu da deyim. Hə, yəni qoydu bura, mən aktorluğa həvəsim olduğu üçün 26-lar deyiləm mədəniyyət sarayı var idi, mən ora dram dərnəyinə getdim. Çünki istəyirdim aktorluğu, aktor olmaq istəyirdim, ona görə gəldim ora. Orada da Lütfü Məmmədbəyov var idi. Oranın rəhbəri idi. O da Gənc Tamaşaçılar Teatrının aktoruydu. Və mən orada onun dərnəyində başladım aktorluqla məşğul olmağa. Orada mən gözəl soraların böyük sənətkarları olan Şahmar Ələkbərov, Həsən Əblişlə dost olduq biz. Sonra mən deməli bədən tərbiyəsinin üstündə oxuyuq ya, bir dəfə Bakı şəhər birinciliyi getdi güləş üzrə. Mən də o güləşə getdim. Dinamo cəmiyyəti var idi. Orada güləşdim. Güləşəndə elə birinci çıxmışdım gəvənin üstünə. Suraxanından bir güləşçi vardı. Elə o saat məni vurdu, yıxdı. Və orada mən özümə dedim ki, mən güləşçi ola bilmərəm. Yəni uğursuz alındı. Hə, uğursuz alındı. Güləşçi olmaq cəhdiniz. İdman insanım. Və ondan sonra dedim ki, mən mütləq aktyor olacağam. Və sonra mən sənətlərimi bədən tərbiyəsinin üstündən götürüb apardım, verdim teatrın üstündən. O vaxt teatrın üstündən. Bəli. Və orada mən institutda oxuduğum üçün orada yeganə bir dənə məndən sənət imtahanı götürdülər. Yəni aktyorluq da yoxladı. Şeir dedim, etüd göstərdim belələ. Rəhmətli Müxlis Cənizadə var idi. Gözəl insan idi, gözəl də aktyor idi. O Rahib Hüseynova dedi ki, direktora, o vaxt rektor deyildi, direktor deyirlər. Ona dedi ki, hə, qabiliyyətli uşaqdır, mən həm də yaraşıqlı idim, çox yaraşıqlı olanıyım, dedi, yarı yer deyilmir. Mənə deməli, köçürmə yolunla, bədən tərbiyəsi institutunun ikinci kursundan, köçürmə yolunla mən gəldim teatrın üstünə. Aha. Və orada başladım oxumağa. Təlim bəyəm, niyə görə daha çox biz eşidirik ki, teatrda intriqalar, üstünlük təşkil edir, baxılıqlar var, maniyələr var. Niyə görə bunu teatra daha çox şamil edirlər? Tək teatrda deyil, bu bütün incə sənətdədir. Tarda var, kamançada da var, aktorluqda da var. Götürək fərdə arxasından. Yox, yəni ümumiyyətlə incə sənətdədir. Mən bir şey demişəm, vaxt deyil, məndən olub ki, müsahibə götürüblər. Mən onda demişəm, deyirəm, bizim sənət incə sənətdir. Amma tamaşaçılar zaten bilmir ki, onun içində nə qədər göbutluqlar var, paxıllıqlar var. Mən madam söz gəlib bir şey deyim. Deməli, mənim 70 illik yubileyimdir Gənc Tamaşaçılar Teatrında müğənni. Çıxdı səhniyə, oxudu və sonra məni, mən də yubileyərəm deyə oturmuşam belə kresloda, gəldi orada mənim əlimdən tutdu, gətirdi səhnənin düz qabağına. Hə, dedi, əziz tamaşaçılar, baxın Tariyel Qasımova, bugün 70 illik yubileyini qeyd edirik. Buna 70 yox, 50 yaş da vermək olmaz. Qoy o desin, görək, bu belə cavan qalmağının səbəbi nədir? Hə, mən də dedim, burada heç bir səbəb yoxdur. Bizim incəsənətdə paxıllıqlar çoxdur. Amma mən heç vaxt paxıllı olmamışam. Heç kimə qiftə eləməmişəm. Mən öz işimlə məşğul, rollarımlə məşğul olmuşam. Çalışmışam, yaxşı rollar olayım, tamaşaçıların xoşuna gəlsin, məni bəyənsin. Amma bizim sənətdə paxıllıqlar o qədərdir ki, belə heç başqa yerlərdə yoxdur. Bu paxıl insanlar, yəni o üzləri, yaşları cavan olsa da, onlar içərdə o paxıllıq var, o qədər onu yiyir, o həmən o sifətinə verir və qoca göstərir. Rollarınızı əlinizdən alan olub? Rollarımı mənim əlimdən heç kim almayıb. Ala da bilməz. Çünki mən o rolu elə oynamışam ki, ikinci adam oraya girə bilməyib belə. Yəni möhürünü vurmuşsunuz? Bəli, bəli, bəli. Təxminən 20 il bundan qabaq bir buklet çıxmışdı, bəlkə də çox olardı. Mən oxuduğum dövrü deyirəm. Tariyel Qasımov. Və orada Tariyel Qasımovun çəkildiyi filmlərin bir
siyahısı. Siyahısı və ümumiyyətlə bir filmdən kadrlar vardı. Və maraqlı ondaydı ki, hər kadrın aşağısında başqa-başqa ölkələrin, studiyaların adları yazılmışdı. Bəli, bəli. Almanya, Türkmenistan, Özbekistan. Yəni siz faktiki olaraq Sovet dövründə Azərbaycanın hüdudlarından kənarda çəkilən, ən çox çəkilən aktor olmuşsunuz. İndi əlavələrini təbii ki, özünüz deyəcəksiniz. Nəyə görə daha çox sizi gəlib çəkirdilər, sizi dəvət edirdilər xarici studiyalara? Hansı keyfiyyətlərə görə, tarih edilməyəm, nələr əsas seçilirdi? Xarici görkəm, ya rola uyğun gəlirdiniz, ya artıq tanıyırdılar sizi, belə deyək, beynəlxalq səviyyədə bir casting prosesindən keçmiş aktor kimi? Çox yaxşı sualdır doğrudan, həqiqətən. Həqiqətən də mən Sovet dövründə yeganə aktor olmuşam ki, başqa ölkələrdə çəkilən aktor olmuşam. Mənə qədər bir dənə yeganə Bəşir Səfəroğlu rəhmətli Tacik filmdə Xoca Nəsrəddin nədir? Bəli, Xoca Nəsrəddin. Eləmi? Ayşə, onu oynayıb yeganə. Qalan o vaxta qədər yəni məndən sonra heç kim çəkilmir. Bax, bu tələbatı istəyirik belə. Tələbat belədir. Deməli, mən Tacik filmdə kinoyə çəkilirdim. Şöhrət Boris Kimyagarovun filmində ya eseri xalq artisti, onun Rüstəm haqqında Dağıstan, Rüstəm və Şöhrət belə bir filmi var idi. Mən orada dəvət olunmuşdum kino. O da hardan oldu? Kino studiyada da assistent rejissor işləyirdim. Aha, işləmişdi orada. Azərbaycan filmində. Demək, şeylə, dəhlizlə gedirəm, bir nəfər rast gəldi, belə baxdı mənə, belə qayıtdı ki, bağışlayın, dedi, siz aktorsunuz. Dedim, yox, aktor deyiləm. Burada şeydir, kino studiyada işləyirəm, rejissor assistentdir. Dedi, yox, sizin sifətiniz mənə belə xoş gəldi. Mən Tacik filmdən gəlmişəm və orada Rüstəm haqqında Dastan, Rüstəm və Söhrab filmi çəkilməlidir. Və o orada Söhrab onun rolünə siz çox yaraşırsınız da. Baş rola. Hə, də baş rola. Yaraşırsınız belələ. Hə, olar mı sizin şəkil bizi çəkin? Mən dedim, buyurun, çəkdik. Mən axı aktor idim mən. Nə olsun, assistent işləyirdim. Çünki mən onun məsələsi ayrıdır, mən onu danışmıram. Hə, də belə mənim şəklimi çəkdi və getdi bir hardasa bir 10-15 gündən sonra mənə telegram gəldi ki, siz Söhrab rolünə təsdiq olunmuşsunuz. Filan vaxtı xahiş edirik. Gəlin. Sınaq çəkilişi olmamışdı. Foto da olmamışdı. Şəklimlə. Elə bir dəfə görüb və salam. Elə baxdı belə. Hə. Ki bək gəlin Düşənbə şəhərinə. Hə. Mən deməli gəldim, bilet aldım, gəldim. Aeroportda gördüm ki, burada Rafiq Əzimov da var. Aeroportda. Rafiq Əzimovdur. Murad Yegizarov var idi, indi xaricdə yaşayır. Şəfiqə Məmmədova, indi bizim kinematografiya ittifaqının sədri. O da var. Ha, uçduq biz Düşənbə şəhərin. Gəldi yora, bu Boris Kimyagarov mənə qayıtdı belə baxdı. Qayıtdı ki, o aktorla dur ayaq üstə yanaşıdır. O aktor da Gürcüstandan gəlmişdi sən demə. Gürcü aktoruymuş. Hə, belə. Bu Söhrab rolünə o da gəlib, mən də gəlmişəm. Biz belə yanaşı duranda mən o oğlanın qoltuğunun altında qaldım. O oğlan çox hündür idi, Gürcü aktoru. Belə qaldım, belə Boris Kimyagarov belə qayıtdı, dedi ki, Paçımı bok tibe nakazal rostum. Yani Allah Teala sana niye yaxşı boy vermeyib de yani. Deyir sifətin sən Söhrab'a yarayır ama boyun yaramır. Böyle. Ama dedi ben seni çekeceğim. Ve beni orada Söhrab Rüstem'de Söhrab bir seriyadadır. Ama Rüstem hakkında Dastan'da yani bu bir film daha, üç seri filmdir. Orada hemen ben oynadığım, beni ki təsdiq elədi, iki rolu üç seriyanın üçündə də oynayır. Hə, yəni məni daha böyük rola çəkdi, boyun balaca olduğu üçün belə. Hə. Və öz də, deməli, mən orada Düşənbədə, oteldə qalırdım. Bir də gördüm ki, Rüstəm İbrahimbəyov düşür aşağı. O da bilirsiniz, tanıyırsınız da Rüstəm İbrahimbəyov. Düşür aşağı, belə
gördüm ki əlini tutub, əlində belə qan, qan axır belə. Mən yaxınlaşdım ona. Qayıtdım ki, Rüstəm bəllim, nə olub belə ilə? Bir baxdı ki, yəni mən kiməm ki, buna deyirəm ki, Timur Azərbaycanca orada, Tacikistanda. Dedi ki, əlimi şüşə kəsib. Dedim, onda durun burada, aptek burada yaxındadır, mən pusa gəlirəm. Bunu saxladım, getdim, yod aldım, pambıq aldım, bint aldım, gəldim belə, əlini sarıdım. Hə, mənə qayıtdı ki, çıxaq mənim otağıma, çıxdıq. Dedi, sən kimsən? Dedim, mən aktoram. Azərbaycandan gəlmişəm, Baris Kimyagarov məni filmə çəkir, 3 seriyalı filmə təsdiq edib, deyib çəkəcəm. Hə, ona görə mən buradan belirlə. Dedi, axı mən tanıya bilmədim. Rüstəm Bərənbəx də benim kinematografi etibarının sədri idi. Bəli, bəli. Hə, dedi ki, dedim, mən Lifçi qızda oynayan oğlanam. Mənim birinci kinom Lifçi qızdı. Hı hı. Rüfət Şabanovam. Hə, Rüfət Şabanovam, Nəriman rolunda oynayıram. Ha, dedi, hər lapya, dedi, kinematografi ittifaqının üzvüsən, dedim, xeyr. Dedi, onda Bakıya gələndə gələrsən Domsovetə, yəni hökumət evinə, mən orada otururam. Gələrsən yanıma, dedim, yaxşı. Gəldim onun yanına, gələn kim dedi, ərizə yaz. Ərizə yazdım və məni SSRİ kinematografi ittifaqının üzvü elədi, Rüstəm İbrəmbəv. Və mənim bütün şəkillərim, portretim, SSRİ-də neçə kino studiya var ha, hamısının deməli yəni bu səbəb olub sizin bu artıq, səbəb oldu ki, bəli. Məni xarici ölkələr başladı dəvət eləməyə. Sonra orada Almanya var idi, orada Aşa, başqa ölkələrimiz var. Elə Almaniyanı deyim, birinci Almaniyada. Bəli. Deməli Stefan Bernhard, Almaniyanın rejissoru gəlir studiyaya, Mosfilmə. Baxır mənim şəkilmə. Deyir ki, bu aktyoru çağırın mənim üçün. Hə, onlar da deyir ki, bu Azərbaycanlıdır, Azərbaycandadır. Bəli. Hə, deyir, çağırın da, çağırın bura, belə. Hə. Vəsələ, məni çağırdılar, əynimə giydirdilər şineyli zadı, mayor roluna. Vəsələ, mən təsdiq olundum. Təriyyəl məllim, gəlin biraz qanararlardan danışaq. Maraqlıdır ki, xarici ölkələr deyirik də, yəni Sovet ölkəsi üçün ümumi bir təsdiq olunmuş standartlar var idi. Amma ən çox qanarar aldığınız film hansı olub, hansı yadınızdadır? Azərbaycanda yoxsa başqa ölkələrdə? Orada. Başqa ölkələr? Başqa ölkələr. Almaniyada. Aha. Mən baxmayaraq Tacik film, Özbək film, Türkmen film, Belarus film, Mos film çəkilmişəm. Ən çox qanarar Almaniyada verirdilər. Ən çox aktyora böyük diqqət, qayğı Almaniyada görmüşəm. Ən... Almaniya Demokratik Respublikası. Bəli də, bəli. Hə. Və Almaniyada, deməli, gəlmişəm. Düşmüşəm belə, qayıtdılar ki, qeydirdilər mənə belə ilə, qayıtdılar ki, buradan gedirsən, girirsən ora, orada iki nəfər, bir kişi, bir qadın dayanıb, onlarla görüşürsən və onlara deyirsən, filan şey, filan şey filə. Bunu indi məşq eləyirəm mən, güya. Bizdə elə daxı, bizdə bir 10 dəfə, 100 dəfə məşq eləyirsən, bir dəfə çəkirlər, ya 100 dəfə çəkirlər belə. Hə, yəni mən bunu elədim, nə dedim, mən getdim, elədim belə ilə. Hə, sonra bir də gördüm ki, demək, yığışdırırlar aparatı zadı belə ilə. Moskvadan da mənim yanıma bir tərcüməçi qoymuşdular ki, orada mənə o nemesi də almanı danışdırsın mənə belə. Mən ondan soruşdum ki, Anjelika, niyə yığışdırdılar? Biz məşq elədik, olmayacaq bu gün çəkiliş. O da rejissora qayıtdı, Stefan Bernhard rejissorun adı. Onu dedi, biz çəkdik, qutardıq da. Be. Sən deyim, o bu nə deyib, mən onu eləmişəm və onlar kinonu çəkiblər. Mən qayıtdım, o Stefan tərcüməçiyə dedim, ona deyilən ki, mən oynamadım bunu. Yəni o nə dedi, mən onu elədim. İndi... Amma onlar çəkiblər. Onlar, sən demə, çəkiblər, mənim də xəbərim yoxdur. Mən dedim, mən yox, təzdən istəyirəm çəkiləm, mən bundan da yaxşı eləyəcəm belə elə. Bu da tərcüməçi rejissora deyir, rejissor qayıtdı buna deyib ki, bu da mən qayıtdı dedi ki, deyir, əgər özünün xoşuna gəlmirsə, qoy təzdən bir də eləyək, amma onun pulunu bu verəcək. Aha, maraqlıdır. Çəkilişin pulunu bu ödəməlidir. Bizə qan eləyir, biz istəmirik. Əgər özü istəyirsə, pulunu versin, çəkək. Tərəm bəyəm, təşəkkür edirik.
belə qısa müddətdə dəyərli fikirlərinizi bizimlə bölüşdüyünüz üçün minnətdarıq sizə. Çox sağ olun, siz sağ olun. Can sağlığı arz edirik. Sağ olun, çox sağ olun. Real TV-də Azərbaycanın xalq artisti, görkəmli teatr və kino aktyoru Tariyel Qasımovun profili idi. Salamat qalın.